Azərbaycan Premier Liqasının 13-cü turunda Zirə-Qəbələ maçında gözəl qola imza atılıb. Belə ki, Zirəyə 2-1 hesabı ilə qalib gəldikləri maçın 40-cı dəqiqəsində cərimə zərbəsindən Qəbələ Futbol Klubunun oyuncusu Rövlan Muradov möhtəşəm gol vurur. Zərbəsi ilə möhtəşəm bir gol! Rövlan Muradov gözəl cərimə zərbəsi ilə fərqi artırır və Qəbələnin üstünlüyünü artıq samballı hala çatdırır. Tirin altına, heç bir qapçının uzana bilməyəcəyi yerə. Qapı tirində bir ötürmə verdi Rövlan. Və vacib olduğu qədər də dediyim kimi gözəl... Qeyd edək ki, Rövlan Muradovun vurduğu gol geniş müzakirələrə səbəb olub.